Bir neçə gün bundan əvvəl Bakı şəhəri Binəqədi rayonu ərazisində yerləşən Like Oteldə çalışan 4 nəfər ofisiant dəmir konstruksiyanı daşıyarkən ərazidən keçən yüksək gərginlikli elektrik naqillərinə toxunaraq bədbəxt hadisə nəticəsində faciəli şəkildə həyatlarını itiriblər. Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Bir neçə gün bundan öncə Like Oteldə bədbəxt bir hadisə baş verib. Belə ki, Like Otelin işçiləri 4 ofisiant oğlan yüksək elektrik cəryan nəticəsində dəmir konstruksiyanı daşıyarkən həlak olublar. Biz burada Milli TV olaraq ailələrinə, doğmalarına səbir diləyirik və Allahdan rəhmət diləyirik. Allah rəhmət eləsin. Biz indi qarşı tərəfə yaxınlaşacağıq. Like Otelin yəqin ki, səlahiyyətli bir şəxsi bizi qarşılayar, suallarımızı cavablandırar. Durduğum yerdə baş verir və görürsünüz burada izləri də var. Və məlumdur ki, bu ofisiantlara aid olmayan bir iş tapşırıblar və nəticədə də belə bir bədbəxt hadisə baş verib. Aldığımız məlumata görə həmişə dəmir konstruksiyanı burayla hərəkət elətdiriblər, amma həmin günü isə ofisiantlar təlimatı olmadığına görə o ərazidən aparıblar və oradan da yüksək elektrik xətti keçir və nəticədə bədbəxt bir hadisə baş verib. Biz indi hal-hazırda daxil oluruq Like Otelə. Bizə bildirdilər ki, fəaliyyəti dayanıb, işləmir, amma yenə də daxil olaq, baxaq, fəaliyyət göstərirmi ya yox. Çətinliklə də olsa mən bu qapını açacağam. Biz daxil olduq hal-hazırda Like Otelin içərisinə və gördüyünüz kimi hal-hazırda həqiqətən də fəaliyyət göstərmir.